Cərimələr artırılır sürücülərlə bağlı bəzi diqqətli sürücülərin diqqətli olmalı olduğu bəzi məsələlər var. Çünki cərimələr artırılacaq, bəzi qaydalara xüsusilə riayət etmək lazımdır. Bəli, biz bu məsələni özümüz müzakirə etmişdik, ancaq indi biz bunu nəqliyyat üzrə ekspert Elməddin Muradlı ilə müzakirə edəcəyik. Elməddin bəy, hər vaxtınız xeyir olsun. Müəyyən qaydalar var ki, sürücülər üçün. Bu qaydalarda sərtləşmənin şahidi oluruq. Məsələn, sürət həddini aşmaya görə cərimə məbləğləri artır. Narkotikin təsiri altında ictimai nəqliyyatı idarə edən, sürücülük hüququ olmayan şəxslərin həbs olunacağı gözlənilir. Layihələr Milli Məclisdə birinci oxunuşda qəbul edilib. Çox güman ki, qəbul ediləcək və cərimələr artacaq. Bizi maraqlandıran bir məsələ, nə düşünürsünüz? Bu cərimələr qayda pozan sürücülərin sayını və yol nəqliyyat hadisələrinin sayını azaldacaq, yoxsa daha başqa tədbirlər görmək lazımdır? Hər vaxtınız xeyir olsun. Bilirsiniz, cəzaların sərtləşdirilməsi, sanksiyaların ağırlaşdırılması cəmiyyətdən gələn bir tələbdir. Yəni, dırnaq arasında desək, bir tələbdir. Əgər sürücülər sürət həddini aşmasa, bu tələb ortaya çıxmazdı. Narkoman sürücülərin sayı artmasaydı, bu tələb ortaya çıxmazdı. Piyadaların vurulması, xəsarət alması ilə bağlı hadisələrin sayı artmasaydı, sanksiyalar artmazdı. Məsələn, nömrəni standarta uyğun saxlamayan sürücülər cəzalandırılır. Əks istiqaməti yola çıxan sürücülərlə bağlı, qırmızı işıqda hərəkət edən və bir çox xətalar var ki, bununla bağlı cəzalar sərtləşdirilir. Xüsusən, ictimai nəqliyyatı idarə edən avtobus sürücülərinə də narkotikin təsiri altında olduqları halda daha ağır sanksiyalar gözləyəcək. Qanunda çox maraqlı bir müddiyadır ki, avtobus sürücülərinə hansısa bir yüngül cəza yoxdur. Yəni, ilk dəfədən birbaşa həbsə gedirlər onlar, sürücülük hüquqları da məhdudlaşdırırlar. Amma düşünürəm ki, sürət həddinin aşılması ilə bağlı məsələdə bir başqa məqamlara da diqqət etsəkdik, yaxşı olardı. Çünki beynəlxalq təcrübədə bundan istifadə olunur və səmərəli nəticələr verir. Məsələn, deyək ki, sürət həddinin 100 km/saat sürət rejimi tətbiq olunduğu yerdə bir adam 160, 180, 200 sürürsə, bu adamın ya pulu çoxdur, ya da psixologiyasında nəsə problem var. Yəni, düşüncə tərzində, təfəkküründə nəsə problem var. O zaman bunun ya puluna görə cəzasını kəsmək lazımdır, biraz ağırlığını hiss eləsin. Çünki bir adam var ki, məsələn, 300 manatlıq cərimə onun üçün çox cüzi bir məbləğdir. Ya da onu yönləndirmək lazımdır ki, keçsin 3 ay, 5 ay psixolog yanına. Maşını alırsınız əlindən, cərməsini də kəsirsiniz. Amma həm də tələb edirsiniz ki, məsələn, get psixoloji müayinədən keç. Yəni, normal adam bu sürətdə bu maşını niyə sürsün? Və yaxud da ruhi əsəb dispanserindən kağız gətir. Mənəvi cəzalar. Bəzi insanlara maddi cəzaların heç bir təsiri yoxdur. Bunu mən sizə əminliklə deyirəm. Və rəhbəri olduğum Avtosfer saytında nə qədər yol hərəkəti qaydalarını pozan sürücülərin görüntüləri yayılır. Bəzi insanlar var ki, minlərlə, bəlkə 100 minlərlə manatı tökər çölə, tək ki, onun görüntüsü, cəzası filan, orada-burada heç bir görüntüsü olmasın, yayılmasın, problem çıxmasın ortalığa və yaxud da hansısa bir həkimə məruz qalmasın. Elə adamı göndərmək lazımdır ki, get, o ruh həsab dispanserinin, Loro dedilər, dəlxananı deyirlər. Get dəlxananın qabağında 1-2 saat növbə gözlə. O cəmat səni görsün. Desinlər ki, bu normal adam oxşuyur. Kostyum boyu, qalstuklu. Bunun görəsən nə işi var burada? Amma sonra indi yəqin ki, orada duranlar öyrənəcəklər ki, bu adam sürət həddini aşan adamdır. Bax, belə-belə insanlar tərbiyələnəcək. Yoxsa bəzi insanlar üçün inanın ki, nə 250 manatın, nə 300 manatın, nə 3000 manatın heç bir əhəmiyyəti yoxdur. Yəni, maddi cəhətdən onun büdcəsinə heç bir təsir göstərmir. Amma ümumən biz təklif olunan layihələri bir daha nəzərdən keçirəndə görürük ki, yol nəqliyyat hadisələrinin baş verməsinə, qəzaların ağırlıq dərəcəsinə məhz bu xətalar təsir göstərib və bundan dolayı Milli Məclisə bu təkliflər təqdim olunub. Xüsusən narkoman sürücülərlə bağlı. Düşünürəm ki, narkoman sürücülərlə bağlı sanksiyalarda biraz yüngüllük var. Çünki bu bir xəstəlikdir. Bunun sağalma ehtimalı çox nadir hallarda effekt verir. Düşünürəm ki, birinci dəfədən narkoman sürücüyə 600 manat cərimə və yaxud da
sürücülük hüququnun 6 aydan 1 ilə qədər məhdudlaşdırılması kimi cəza çox yüngüldür. Narkoman sürücü əgər arüdəçidirsə, onu sürücülük hüququndan dərhal məhrum etmək lazımdır. Avtomobilini də cərimə meydançasına qoymaq lazımdır. Çünki sürücülük hüququnu məhdudlaşdırıb, sonra avtomobili onun özünə qaytarırsınızsa, bunun adı üstündədir də narkoman. Bunun yəni andı, amanı, sözü yoxdur. Nə qədər and içir, çıxır çöldə yenə öz bildiyini edir. Siz bunu sürücülük hüququ məhdudlaşdırıb vəsiqəsinin əlindən alacaqsınız, baxacaqsınız sabah vəsiqəsiz, yəni sürücülük hüququ olmadan yenə maşın sürür. Deməli burada məntiq nədir? Bir adamın təsəvvür edin ki, silahı var, sənədli silahı. Biz onun sənədini əlindən alırıq, amma silahı veririk özünə ki, saxla özündə. Bu nə vaxtsa bir cinayət törədəcək, törətməyəcək. Narkoman sürücü də belədir. Sənədini əlindən alırıq və yaxud da nə bilim 600 manat cərməsini yazırıq, təzədən maşını da veririk özünə ki, git. Nə vaxtsa bir adam öldürərsənsə, tutaq səni salaq həbsxanaya, bəlkə onda düzələrsin. Bax, bu yanaşmalarla bağlı görürəm ki, Milli Məclisdə deputatlarımız bir daha, yəni birinci oxunuşdan keçir hələ də qanun layihəsi. İkinci, üçüncü oxunuşlarda bu məsələlərə biraz diqqət eləsinlər. Yəni, biz bu işin içində olan adamlarıq, bunun əziyyətini çəkirik. Mən sizə konkret faktlar deyirəm ki, adam var ayda 6 dəfə tutulub narkotiklə. Narkotik vasitədən qəbul eləyir. Maşın sürür, tutulur. Atası, anası gəlir, cərməsini ödəyir və yaxud da nə bilim, məhkəmə 5 gün, 10 gün həbs cəzası verir, çıxır yenə həmən şeydir. Yəni, dediyim kimi, silahın sənədini alıb, silahı adamın özünə qaytarmaq vəziyyətdən çıxış yolu deyil. O kimisə öldürməyənə qədər dayanmayacaq. Təşəkkürlər Elməddin bəy, maraqlı şərhinizə görə nəqliyyat üzrə ekspert Elməddin Muradlı bizimlə bağlantıda idi və